değerli izleyicilerimiz, her birinizi salamlayırıq. Vətən torpaqları uğrunda qəhrəmanlıqla şəhidlik zirvəsinə ucalan igid oğullarımızdan biri də Aliyev Qələndər Nofəloğludur. Bugün şəhid anaları ilə, vətənsevərlərlə birlikdə istədik ki, Bakıxanov Şəhidlər Xiyabanında şəhidlərimizin məzarlarını ziyarət edək və Qələndərin də məzarını ziyarət edək. Allah şəhidimizin məkanın cənnət, məqamın uca etsin. Hər birinizə təşəkkür edirəm, mənim əzizlərim. Bugün burada benimle birlikte Arzu Hanım, Leyla Hanım geldiler ziyarete. Ben istəyirəm elə bir-iki kəlmə analarımızla birlikte. Arzu Hanım, bir-iki kəlmə öz ürək sözlərinizi deyin. Teşekkür edirik Raziye Hanım. Bəli, hər bir şəhid bizim üçün əziz və doğmadır. Onları ziyarət etmək belə bizim üçün xoşdur. Ruhları şad, məqamları uca olsun. Tanrı nə qədər ki Azərbaycan xalqı yaşayır, o oğulların məkanın cənnət eləsin və biz hər zaman o oğulları yaşadacağıq. Nə qədər ki var nəfəsimizdə, nəfəsimiz. Allah sizdən də razı olsun Raziye Hanım. Sağ olun ki bugün biz Şəhidlər Xiyabanını ziyarət etdik. Leyla Hanım buyurun. Allah bütün şəhidlərimizin məkanı cənnət eləsin, ruhları şad olsun, analarına Allah'tan da səbir diləyirik. Doğrudan ziyarət etdiyimiz elə bir ziyarət evinə gəlmişik. Hər şəhid ailələrini ziyarət etdikcə, şəhidlər xəbərini ziyarət etdikcə nə deyim, analara səbir diləyirəm Allah'tan. Analar buyurun. Biz de bugün gəldik şəhid sevərlərlə, şəhid anasının birlikdə Qələndər balamızı ziyarət elədik. Bu ziyarəti sizə borcluyuq Raziye Hanım. Çox sağ olun. Bizi gətirdiniz. Bakıxanov qəsəbəsinin Şəhidlər Xiyabanını da ziyarət elədik. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin, məqamını ucadan uca eləsin, yaxınlarına, doğmalarına səbir versin. Leyla Ana buyurun. Ben de Şəhid Əhməd Övülqarın anasıyam. Bugün Nofəl balamızı ziyarete geldik. Qələndər Nofəloğlu. Nofəl oğlunun ziyarətinə gəlmişik. Allah qəni-qəni rəhmət eləsin. Cəmi bu qəbirstanlıqda yatan bütün şəhidlərimizi Allah rəhmət elə, əzizlərinə səbir, təmkin, dözüm versin. Raziye xanım çox sağ ol, var o bugünkü bu soyuq havaya baxmayaraq bizi ziyarətə gətirmişsən. Allah sizdən razı olsun. Allah bir balanı xoşbəxt eləsin. Azərbaycan əskəri, ruhun qarşısında ehtiramla baş əyirik. Vətən sağ olsun. Bu vətən səni, bu xalq səni unutmadı. Ehtiramla yad edirik. Aliyev Qələndər Nofəloğlu. Məkanın cənnət, ruhun şad olsun, əziz oğul. Amin. Allah Sevda anamıza, Qələndərin atasına, bacısına səbir versin.